Salam, koronavirus kəskin ağciyər xəstəliklərinə səbəb olur. Virus əsasən ağciyərləri təhdid etdiyindən yaratdığı xəstəlik pnevmoniyadır, yəni sətəlcəm. Bəli, buna yoluxan insanlar sətəlcəm olub ölürlər. Virus əsasən insanlardan yoluxur. Göstəriciləri kəskin baş ağrısı, burun axma, asqırma, öskürmək, təngə nəfəslik, nəfəs ala bilməmək, döş qəfəsində ağrılar və yüksək hərarətdir. Virusa yoluxma riskini azaltmaq üçün əllərinizi tez-tez sabunla yuyun və ya spirtli əlgellərindən istifadə edin. Təmiz olmayan əlləri ağız və gözə vurmaqdan çəkinin. Öskürüb asqırarkən ağız və burnunuzu tutun. Qrip insanlara yaxın durmayın. Gündə bir neçə dəfə duzlu su ilə burnunuzu və ağzınızı yaxalayın. Buruna duzlu məhlul spreyləri də vura bilərsiniz. Ət və yumurtanı tam bişməmiş yeməyin. İmmün sistemini möhkəmlədən meyvə, tərəvəzlər və vitaminlər qəbul edin. Xüsusilə vitamin C qəbulunu göz ardına vurmayın. Ferma heyvanları, eləcə də ev heyvanları ilə təmasdan qaçın və ya qoruyucu əlcək maskalardan istifadə edin. Hələlik.